Bismillahirrahmanirrahim. Salam olsun mənim bazılarıma, qardaşlarıma. Necəsiz? Allah'a mərhəmət, bərəkət üzərinizə olsun inşallah. Hansı ülkədən gəlirsiniz yazın. Azərbaycandan, Rusiyadan, Türkiyədən, başqa ölkələrdən yazanlar da var. Amma like verib çıxırlar, şərh yazmaz. Önəmlidir mənim üçün, kanalım üçün. Allah'ımıza razı qalsın. Dəstək olursunuz. Davamı izləyicilərim, yeni gələn izləyicilər, Allah'ımızdan razı qalsın. Sizin sayənizdə kanalımız irəli getməyə bacarır. Həm də sizin kanalınızdır bu. 13 mindən çox abunəçilərimiz var. Hamımızın bir yerdə. İnşallah ki də zəhmətimiz bala getməz. Daha da 13 min abunəçi, daha da dəstək olarsınız. Allah'ımızdan razı qalsın. Çox sağ olun, var olun. Siz də çalışırsınız ki kanal irəli getsin. Allah'ın izniyle ki yaxşı olar. Allah'ın mərhəmətilə. Mən də Saliyyətızdırıb burada təmizliyimi edirəm. Gecə rutinimdir. Mən gecə ev təmizləməyi, təmiz saxlamağı xoşlayıram. Təmizlik imanımdır. Allah imanımızı kamil eləsin inşallah. Sabah duranda ki, hər tərəf təmiz olanda insanın daha da könlü yaxşı olur, əsəbləri sakitləşir. Allah Teala qadını təmiz üçün yaradıb. Kişiləri pul qazanmaq üçün. Amma ki, kişilər də gəl təmiz olsun. Qadınlar da onsuz indi pul qazanır, kişilər də pul qazanır. Bərabərlikdir indiki zamanədə. Bir xanım mənə yazıb WhatsAppda. Mənim qızım da sizə baxır, təmizlik edir. Axşamlar evləri təmizləyib yatır. Nə xoş mənə, nə mutlu mənə. Allah köməyinizdə dursun. Məni həqiqətən ki motive etdiniz. Təşəkkür edirəm sizə. Nə yaxşı ki bir insan yaralanır da videodan. Nə xoş mənə. İnşallah. Canlımız da, bəlkə bir günləri canlı açdım 1 saat. Dərsdən sonra kanal irəli getmək üçün mən canlı açmalıyam. Qabaqlar bilmirdim bunu, deməmişlər mənə. Amma ki, sonra dedilər ki mənə, o YouTube işlədən xanımlar, qardaşlar, dedilər ki, saat dolmursa, 13 mindən çox abunə sayı varsa, bu ucu saat dolmursa, canlı açmalısınız ki, saatın dolsun. Mən də inşallah ki, bu aralar bir ay yaxında açıram. Allah'ın izniyle irəli gedər kanalımız. Allah'ın mərhəməti ilə. Qabları mən də yudum, silirəm, yerinə yerləşdirəcəm hamısını. Bu çaydanı mən həvəslə, çox həvəslə almışdım həqiqətən. Biraz keçəndən sonra üzünün şirəsi gedir. Mən də istəyirəm ki, üzünün şirəsi geçsin, alüminium rəng qalsın. Daha tezəsini almayacağım. Canlımıza gəlin. Bilirəm ki, mənim canlıma gələnlər hamısı iman əhlidir. Yeni gələnlər də bizim danışığımız orada, nə bilim, dinlə danışanda, əxlaqla danışanda, onlar da baxıb bizə, baxırlar, görürlər ki, yaxşı kanaldır, canımızda qalırlar. İnşallah hamımızdan razı qalsın. Sizin sayənizdə olur bu canlıda. Bacılarım var, qardaşlarım var. Allah hamımızdan razı qalsın. Varlasın inşallah. Bir gün olacaq 17:00-da inşallah açacağım. 1 saat gedər Allah'ın izniyle. Bir də şənbə bazar günü 20:00-dadır canlı əsas. Amma mən 10 dəqiqə biraz tez başlayıram ki, daha da saat çoxalsın. Başqa canlılara üstə düşməsin inşallah. Mən axşam evlər dərmanla silib yatıram. Çünki bizdə bina ev olsa da, zdaniya olsa da, bizdə qarışqalar olur.
Yağın ki kafeldən çıxar da qarışıq olar. Əminəm ki, canlıya gələcəksiniz Allahın izniyle. Ben 17 noyulda yenə deyirəm canlı olacaq Allahın izniyle. Çox çəkə bilmirəm. Çünki gündüzlər Salihə baxıram. İnsan nə qədər olmaya biraz yorğunluq yaşayır. Həm dərslərim var, Salihə vaxt ayırmalıyam. Kaprizli uşaqdır, özəl uşaqdır. Hər yemək yemir. Elə günüm olur ki, 3 dənə yemək edirəm, qoyuram stolun üstündə, birinə də əlim vurmur. Onda bilmirəm ki, çarəsi qalım ki, bu uşaq nə istəyir. Ona görə hər yeməyin alıb yığıram. Abur-cuburların şkafara yığıram. Onun bir şkafı var, bir də sizə göstərəcəm onu inşallah Allahın izniyle. Hər şeyini alıb buraya yığırıq biz. İstədiyin gedib oradan götürür, yeyir. Amma belə yeməklər qalıram, çarəsi qalıram ki, yemək yeməyində bu uşaq nə istəyir. Mətbəxi təmizlədim, keçdim zala. Zalda da sənədlərimiz var, onları yeri-beri elədim hamısını. Bu arada deyim, 4 il vuruşduq, çalışdıq, axır evin sənətini aldıq, şükür Allahın böyüklüyünə. Bunu demək istəyirdim sizə. Axıra qədər baxın, inşallah ki də bilərsiniz Allahın izniyle. Şükür Allaha ki, ev özümüzün oldu, həqiqi özümüzün oldu. Neçə illərə vuruşduq, axır ki özümüzün evimiz oldu. Şükür Allah'a.